أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا. ثم لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الله أكبر. بسم الله الرحمن الرحيم. تبت يدا أبي لهب وتب ما أغنى عنه ماله وما كسب سيصلى نارا ذات لهب وامرأته حمالة الحطب الله في جيدها حبل من مسد الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الله أكبر. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الله أكبر. بسم الله الرحمن الرحيم. قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الله أكبر. بسم الله الرحمن الرحيم. قل أعوذ برب الناس ملك الناس
الذي يوسوس في صدور الناس من الجنة والناس. الله أكبر، الله أكبر، لا إله إلا الله والله أكبر. الله أكبر، بل لله الحمد، الله أكبر. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الرحمن الرحيم، مالك يوم الدين، إياك نعبد وإياك نستعين، اهدنا الصراط المستقيم، صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. ألف لام ميم. ذلك الكتاب لا ريب فيه، هدى للمتقين الذين يؤمنون بالغيب ويقيمون الصلاة وَيُقِيمُونَ الصَّلَاةَ وَمِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ. وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ. أُولَئِكَ عَلَى هُدًى رَبِّهِمْ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ. صدق الله العلي العظيم. صدق رسوله النبي الكريم، ونحن على ذلك من الشاهدين والشاكرين، والحمد لله رب العالمين. آمين يا رب. أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، بارئ الخلائق أجمعين، بائس الأنبياء والمرسلين، خالق السماوات والأرضين، ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا حبيبنا أبي القاسم محمد. ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. أما بعد، السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين الذين بذلوا محجهم دون الحسين عليه السلام. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, böyülərmə, əzizlərmə, səsmi eşidən hər bir kəsə. Allahdan diləyək, Allah bu qəmli, müsibətli gecələri və dünyanın istənilən nöqtəsində İmam Hüseyn əleyhissalamın və Yaru Ənsarının adına qurulan
Ərbəyin 40 mərasimini Allah hər bir kəsdən ali dərəcədə qəbul eləsin inşallah. Allahdan diləyək, Allah bu təziyəni, bu əzadarlığı bizdən ixlasla, riyasız qəbul eləsin. Bəli, bugün bütün dünyada artıq beynəlxalq səviyyədə artıq o həddə gəlib çatan bütün xalqlar, millətlər arasında izdihamına görə misli və bərabəri görünməyən Ərbəyin yürüşü, eşq səfəri, eşq diyarına yürüşün aramızdan qatılan zəvvarlarımız da var. Allah orada olanların ziyarətini qəbul eləsin. Aramızda qəlbi döyünüb o coşqu ilə, o həsrətlə, o intizarla yaşayan hər bir kəsə gələn il bu vaxtı ağamızın qəbri şərifində olmağı hər bir kəsə nəsib eləsin. Əlbət biz bu Ərbəyinlə bağlı, bu ziyarətlə bağlı danışmazdan öncə sözümün əvvəlində bir məsələni qeyd etməyi və bir məsələyə toxunmağı bir din xadimi kimi, bir ruhani kimi, bir vətəndaş kimi, bir müsəlman kimi özümə borc bildiyim üçün bir neçə dəqiqə günlərdir bu sosial şəbəkələrdə yayılan, müzakirəyə çevrilən və hər kəs yəqin ki, bəllidir nə haqda, amma münasibət bildirməyi özümə borc və vəzifə bildim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah heç bir atanı, ananı övladla imtahana, sınağa çəkməsin. Hələ ki, bəlli olan 71 idi, 6 da əlavə olundu, 77 şəhidimizin adı açıqlanıb. Allahdan dilək və istəyimiz budur ki, daha bir də şəhid adı eşidilməsin. Bir atanın, bir ananın, övladların, körpələrin göz yaşları selə dönməsin. Bu bizim uca Rəbbimizdən istəyimizdir. Amma toxunacağım məsələ, bəli, şəhid müqəddəsdir. Unutmayaq ki, şəhid adı da Allahın adlarından biridir. Və şəhid termini də dindən, İslamdan, dinin sahibi, şəriətin sahibi olan Peyğəmbərimizdən gəlir. Bizim bir milli adət ənənələrimiz var, mental adət ənənələrimiz. Bir də dini adət ənənələrimiz. Bir xalq olaraq, bir millət olaraq bizim din və mental adət dəyərlərimiz üst-üstə düşəndə o vəhdət təşkil eləyib, xalq, millət onu qarşılayıb və qəbul edib. Amma bugün kimlərsə adlarını belə çəkməyə lüzum ehtiyacı yox, bir dəstə, bir qrup yaranıb, dini şüarların əleyhinə çıxmaq və xüsusilə şəhid mərasimlərində, dəfinlərində İmam Hüseyn əleyhissalamın adını çəkmək əvəzinə əl çalmağı təbliğ eləyirlər. Mən sizdən ədl və insafcasına bir sual edəcəm. Mənim burada baxıram, atamdan yaşlı olan böyüklərim var. Bu sağımda eləşənlər, hamısı atamdan, babamla yaşıd olan axsaqqallar. Yəqin ki, səsimizi eşidənlər arasında anamdan yaşlı olan İffət, İsmət daşıyıcısı olan analarımız və həmçinin bu canlı vasitəsilə də bizimlə eyni məkanda olmayıb, amma qəlbi, ruhu bizimlə olan insanlar da səsimizi eşidir və bizi izləyirlər. Mənim 36 yaşım var, 9 yaşımdan 37-nin içərisində dini mərasimlərdə də iştirak eləmişəm, hətta müstəqilliyimizin əvvəlində də və sonrasında da
26 illik, 27 illik mən öz ruhani təcrübəmdə ta saysız hesabsız dəfinlərdə iştirak etmişəm, dini mərasimlərdə, tədbirlərdə iştirak etmişəm. Birində bir nəfərin öz atasını, öz anasını əl çala-çala qəbrə apardığını mən 26 ildə, 27 ildə şahidi olmamışam. Əgər aramızda bir nəfər bu yaşlılardan biri varsa, desin ki, sənin yaşın çatmır, bizim yaşımızda, bizim vaxtımızda belə şeylər olub. Atamızı, anamızı biz məzaristana aparanda, dəfn eləyəndə əl çala-çala, əzizim, doğrudan ayıbdır. Bəzən söz deməyə insan durxur ki, əql insan üçün nədən ötürüdür? Baxırsan, şəhidin anasının, şəhidin atasının gözü yaşlı, gözü axa-axa. Sən necə rəva bilirsən, sənin şəxsiyyətin, sənin qeyrətin necə yol verir ki, sən bunu təbliğ eləyəsən və üstəlik durub əl çalmağı rəvac halına gətirəsən. Doğrudan, dərindən düşünəndə bu yol verilməz bir şeydir. Və ikinci məsələyə toxunum, bunların üstündən mən səthi keçirəm, çünki bugünün söhbətidir, amma günümüzdə baş verən hadisədir deyə münasibətsiz qalmaq istəmədim deyə bir neçə kəlmə vurğulamağı özümə borc bildim. İkinci məsələ, nədən İmam Hüseyn əleyhissalamın adı şəhidlər mərasimində çəkilir? Əzizim, birincisi biz müsəlmanıq. Xalq olaraq, millət olaraq müsəlmanıq. Bizim dinimiz də İslamdır. Biz İslam dini ilə öz öllərimizi, öz ata, analarımızı, nənə babalarımızı, balalarımızı dəfn eləyirik. Və sözümün əvvəlində qeyd etdiyim kimi, bu şəhadət məqamı, bu zirvəsi də şəriətin sahibi olan Peyğəmbərdən bizə gəlib. Quran-ı Kərimdə Allah Taala 35 yerdə şəhiddən ad aparıb, şəhiddən söz açıb. Yəni, bu məqamlara toxunduğu halda biz müsəlman xalqı olaraq, dinimiz İslam dini olduğuna görə və şəhidlər sərvəri İmam Hüseyn əleyhissalam olduğuna görə məhz elə şəhidin mərasimində şəhidlər ağası sərvəri İmam Hüseynin adı çəkilməlidir. Çünki burada böyüklərim var və tarixi faktlar var. Mən yaşımdan əvvəl danışmıram. Yaşımdan qabaq dediyim sözlərə də tarixi istinadlarım var, mənbələrim var. Baxsaq, elə sosial media üzərindən, YouTube kanalları vasitəsilə, 20 yanvar şəhidləri zamanı xalqımız saysız şəhidlərimizi şəhidlər xiyabanına apararaq Şahsey, Vaxsey bizim dilimizdə Şahsey Şah Hüseyndir, Vaxsey də Vah Hüseyndir. O qədər işlətmişik Şah Hüseyni, Vah Hüseyni biz Şahsey, Vaxsey deyərək dilimizdə formalaşdırmışıq. Amma kök olaraq, mənşə olaraq ora qaynaqlanır. Baxsaq, həmin o kadrlarda necə insanlar şəhidlərimizi apar. Müstəqilliyimizin əvvəlidir, amma bu günləri biz dini mərasimlərimizdə İmam Hüseyndən ad aparanda hansısa ölkəyə bağlayırlar. Amma əzizim, unutmayaq ki, Peyğəmbərimiz ümumbəşəri bir şəxsiyyətdir. Onun övladı, onun balası da millətlərə mənsubdur. Nə o ərəbin, nə türkün, nə farsın, nə başqasının deyil. Yəni, müsəlman olan və İslam dininə mənsub olanın dahi şəxsiyyətidir deyə biz müsəlman olaraq, yenə qeyd edirəm, dinimiz İslam olaraq biz şəhidlərimizin mərasimində dəfn məhz şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamın adın çəkirik. Əgər baxmış olsaq, bizim Sovetlər dönəmində çəkilən filmlərdə belə o qəbristanlıqda, tabuta apıranda o dini şuarlar. Əlbət ki,
mən ifrata varmağın da tərəfində deyiləm. Bir mənalı olaraq bunu da qeyd edeyim. Amma əzizlər, unutmayaq ki, bizim dini şuarlarla yanaşı, bizim elə şəhidlər ölməz, vətən bölünməz deyə şuarımız məyər bunu səsləndirmirikmi? Yəni ona görə çalışağın şəhidlər ki, ali məqam, ali zirvənin sahibləridir. Onların məclislərində bu kimi məsələlərlə şəhidlərimizin məsələlərinə kölgə salmayaq. Çünki bu şəhidlərimizin ruhuna da bir xalq olaraq, bir millət olaraq uyğun gəlməyən və yaraşmayan bir münasibətdir. Peyğəmbər alı, Peyğəmbərə sələvat zikri də. Bəli, əzizlər, artıq dünyanın müxtəlif bölgəsindən İmam Hüseyn əleyhissalamın möhtəşəm Kərbəla ziyarətində mən namazdan öncə statistikanı izlədim, paylaşmışdılar. 21.198.446.000 təqribən yekun nəticə hələ ki bugünə qədər bir neçə saat bundan öncəyə qədər idi. Bir rəqəmi düşünmüş olsaq ki, düşünmüş olanda ki 21 milyon insan bir şahın ziyarətinə, bir şahın görüşünə gedirsə, bu yalnız və yalnız ilahi eşq və qeyb qüvvələri ilə idarə olunan bir karvandır. Əlbət, bəziləri hazırlaşmışdı, gedə bilmədi, aramızda olanlar da, bizim özümüzün də əhdimiz vardı. Allah cəmarısında olanlara nəsib eləsin. Bəli, bəzən baxırsan o səhnələrə, o qafilələrin yürüşlərə insan kövrəlir və kədərlənir. Amma istəyirəm səmimanə sizlərlə bir şey bölüşəm. Bəli, biz indi gedməyənlər həsrətlə o yürüşə baxıb kövrələr bilərik, kədərlənə bilərik. Amma bir şey unutmayaq ki, İmam Hüseynin yolu təkcə Nəcəf və Kərbəla yolundan ibarət deyil. Əgər sənin qəlbin İmam Hüseyn ətri saçırsa, sənin rəftarın İmam Hüseynin rəftarını aşılayırsa, sən elə İmam Hüseynin yolun gedirsən. Kərbəlada olmaq mühümdür, Kərbəlayı olmaq mühümdür. Əgər baxmış olsaq, məyər İmam Hüseyn əleyhissalamı qətlə yetirənlər Kərbəlada deyildilər. Onlar da Kərbəlada idilər. Deməli, Kərbəlada olmaq mühümdür, Kərbəlayı abu havasında olmaq daha mühümdür. Yəni, mümkündür ki, insan əməli ilə onu göstərsin gedmədən. Mümkündür də ki, gedə o yolu fəth eləyə, amma heç o yolda o əməlin sahibi olmaya. Amma Allah bunları bizə nəsib eləyir ki, hamımızın xətabən öxsanı var, günahı var. İstəyir ki, o yolda özümüzü neyniyək, düzəldik, tövbə eləyək, istiğfar eləyək. Amma mənim burada getməyib qəlbi həsrətlə döyünənlərə bir müjdəm olsun ki, bu böyüklərimizin sözüdür ki, mən o sözdən bəlkə də yetirə bilməsəm, mənim ifadəmin cılızlığıdır. Mənim ifadəmin, bəlağətimin zəifliyi və nöqsanıdır. Məsələ budur ki, əgər sən tədarük görmüsən, və istəmirsən könül xoşluğu ilə o karvana qatılasan, amma üzürlü səbəbdən ya maddi sıxıntı baxımından, ya fizioloji baxımından, ya müəyyən sıxıntı baxımından sən qatıla bilməmsənsə, üzülmə, sən artıq o qafilədəsən, çünki sənin qəlbin, ruhun o qafiliyə qoşulub. Ən narahat hissi bilirsizmi nədir? Ümumiyyətlə, heç sənin qəlbindən keçməyə ki, mən gedib ziyarət eləm,
Niyyətül mu'min xeyrun min əməlihi. Sənin niyyətin savabı var. Çalış o imkanda oldun, olmadın, il bə il niyyət ilə ərbəyinə getməyi. Bəlkə Allah sənin o xalis niyyətinə görə biri nəzr eləyəcək, birinin bir yuxu vasitəsilə, birinin qəlbinə salma vasitəsilə gətirib o yolun xərcini sənə verəcək ki, ya Allah, bismillah, dur get Kərbəlaya. Yəni, mühüm olan o abu havanı içində yaşatmağındır, onu niyyət eləməyindir. Ona görə çalışaqım, biz bu abu havada olaq ki, elə hər il bə il İmam Hüseynin zəvvarı olacam və o eşq ilə yaşasın, Allah da o niyyətin xalisliyinə görə əməldə də səni ona nəsib edəcək. Müminin xüsusiyyətlərindən İmam Həsən Əsgər əleyhissalam sayanda buyurur Misbahül Mütəhəccid kitabının 730-cu səhifəsində bu hədis var. Bunu deyən buradan keçəm, çox sizi yorma niyyətim yoxdur. Mən də sizlər təki kövrəlmişəm, istəyirəm ki, o Kərbəla hadisəsindən, Ərbəyin hadisəsindən o zikri müsibətlərə qulaq asaq. Çünki doğrudan da bu İmam Hüseynin eşqidir insanları bu çöllərə salan. Ərbəyin ziyarətini qadırlarda izləyirsiniz də Allah nəsib eləyib, ilbəyil gedərdik bu il. Vallahi lalım bilmirəm, hikmət Rəbbimiz ən doğrusun, xeyirlisin bilər. Niyyət etdik, bizə də nəsib olmadı. Amma o yol boyu ziyarət bir yana, yol özü eşqin elə təcəssümüdür. Yol boyu edilən xidmətlər, hər kəs əlindən gəlir, əlindən gələn çalışır ki, baxsaq, ecazdır yoxsa yox, Kərbəla şəhəri İraqın rayonlarından, şəhərlərindən biridir. Təqribən 60 min nəfər üçün nəzərdə tutulan bir şəhərdir. Amma açıqlamaya bax, 21 milyon 198 min zəvvar hal-hazırda indiyənə qədər imamın zəvvarı olub. Yəni, bir düşünəndə ki, adicə 60 min hara, 21 milyon hara. Üstəlik, dünyada 90 kilometrlik bir süfrə yoxdur. Amma Nəcəfdən Kərbəlaya qədər 90 kilometr süfrə açılıb. Təsəvvür eləyirsən süfrənin uzunluğu. Hərə əlindən gələn istəyir ki, biri əyəqi olmaqla, ayaqqabını təmizləməklə, hərə bir yolla. Görürsən, heç nəyi eləyə bilməyən bəziləri sən gündə dayananda gəlir sənə kölgə salır. Deyir, bir pulum yoxdur, verəm. Bir imkanım yoxdur, amma günün qabağını almaqla istəyirəm, deyəm ki, qiyamətdə əlimdən bu gəldi, bunu elədim. Bu eşqin özüdür. Bu bəzən əqil lazımdır bunu dərk eləyə ki, bu nə deməkdir? Yəni, insanın hər neyi var istəyir ki, bir yolla neynəsin, imamın yolunda xidmət eləsin. Özü həyətdə yatır, çöldə quru yerdə yatır, ən gözəl, ən təzə döşəkləri, nələr keçir istifadə eləməyib, deyir birincisin o imamın zəvvarı, imamın ziyarətinə gələn. Bunları bəzən dərindən düşünəndə insan əqli qalır, mat, mətəl ki, Allah, bu nə eşqidir, bu nə məsələlərdir. İmam Həsən Əsgər əleyhissalam müminin iman əhlinin əlamətlərin sayanda buyurur əlamatul mu'min xamsun. İman əhlinin 5 əlaməti var. Birincisi salatul ihda vəl xamsin. 51 rəkət namazı qılmaq. 17 rəkət vacibi namazımızdır, 14 rəkət nafiləsi müstəhəbbidir. 51 rəkət namazı qılmaq müminin xüsusiyyətlərindəndir. İkincisi və ziyarətül ərbəin, ərbəin ziyarətinə getmək, imamın 40-cı günü imamı ziyarət eləmək müminin əlamətlərindəndir. Və təxəttüm fil yəmin, sağ ələ üzü taxmaq və təafirül cəbin,
namaz qılanda alnı torpağa qoymaq və beşincisi vəl-cəhru bismillahirrahmanirrahim namazda bismillahirrahmanirrahimi ucadan demək. Yəni, müminin beş xüsusiyyətindən biri də İmam Hüseyn əleyhissalamı Ərbəin günü, 40-cı günü ziyarət eləməkdir. Biz hamımızın dilindən elə çöldə olan əzizlərimizin dilindən, analarımın, bacılarımın, ata və qardaşlarımın, bizi izləyənlərin dilindən elə oturduğun yerdən istəyirəm o Şahi Kərbəlaya, Ətşan ağıya, hamımız ki, təəssəlamu ələl Hüseyn və ələ Əli ibnül Hüseyn əzbər bilirsiniz. Bahəm burada elə imama salam verək və qəstimiz də bu ola, ağa, şahidsən, istəyirdim bu salamı orada verəm, amma gələ bilməmişəm. Buradan elə sənə salam verirəm. Əssəlamu ələl Hüseyn və ələ Çox danışmayacağım, bir neçə kəlmə son sözlərimi deyəm, sözümü qardaşıma, əzizimə verəm. Kərbəlanın Ərbəynində ilk zəvvar yazırlar Cabir ibn Əbdüllah Ənsarı olub. Peyğəmbərimizin ən uzun ömürlü səhabəsi olub. Peyğəmbərimizin salamını 5-ci imamımız İmam Mühəmməd Baqirə yetirib. Həm Peyğəmbərimizi görüb, həm İmam Əli əleyhissalamı, həm qızı Zəhra salamullah əleyha, İmam Həsən, İmam Hüseyn, İmam Zeynül Abidin, İmam Muhammed 14 məsumun 7-sini görüb. Peyğəmbərin salamın İmam Muhammed Baqirə. Əzizlərim, mən bunu da qeyd edeyim ki, və qeyd etdim də, mühim olan, İnsanın qəlbinin onlardan biri olmasıdır. Eşidibsiz, Peyğəmbərimizin Uveys adında bir səhabəsi var idi, bir dostu var idi, qoyun otarardı, çoban idi. Amma bir dəfə də olsun Peyğəmbəri ziyarət eləyə bilməmişdi. Bir dəfə gəlmişdi, anası xəstə idi, yataq xəstəsi. Anasının qulluğunda dururdu deyə, Gəlib Peyğəmbəri ziyarət eləyə bilmirdi. Bir dəfə Mədiniyə gəldi, zöhr namazına qədər gözlədi. Peyğəmbər yürüşdə, savaşda, müharibədə olduğundan ev əhlinə dedi ki, Peyğəmbərə deyərsiniz, qardaşıma deyərsiniz, anama mən zöhrə qədər demişəm, anam getməsəm narahat olar, qayıdır anasının xidmətinə. Peyğəmbərimiz vuruşdan, müharibədən, cihaddan qayıdanda Evə daxil olanda deyir, buyurur, ənə əşummu raihətə əxi Uveys, Uveys qərəni. Deyir, mən qardaşım Uveysin iyisini alıram, ətirin. Amma nə Peyğəmbəri görüb, nə Peyğəmbər. Yazırlar Peyğəmbər can üstə olanda, dedi, məndən qardaşım Uveysə salam deyəsiz. Əbasın da göndərdi Uveysə. Dedi, mənim əbamı verəsiz, qardaşım Uveysə. Odur ki, mühüm olan qəlb bağlılığıdır, qəlb rabitəsidir. Cabir ibn Əbdüllah Ənsari də yaşlı kişi idi, qoca idi. Gözləri də tutulmuşdu, kör idi. Deyir, gəlir Kufiyə, Ətiyyi Ufi adlı bir xadimi vardı, bir qulamı var idi. Onu da götürür, yavaş-yavaş gəlir Kərbəlaya, Kufədən gəlirlər Kərbəlaya. Ətiyyi Ufi deyir ki, Gözü görmürdü. Mənə dedi ki, Ətiyyi Ufi, mənə apar Fəratın kənarına. Deyir, gətirdim Fəratın kənarına. Fəratın suyu ilə qüsl elədi, ziyarət qüslü, müstəhəbbi qüsl aldı. Paltarını dəyişdi. Dedi, məni Kərbəla şəhidləri istiqamətinə apar. İndiki kimi məqbərə yox idi, qəbri şərifləri yox idi. Deyir, biraz yaxınlaşdım, dedim ki, ağam, axı qəbirlər yoxdur, qəbirlərin nişanəsi yoxdur.
Deyir, bir yere yaxınlaşanda Cabir ibn Abdullah Ənsari özünü torpağın üstə vuraraq başladı hönkür-hönkür ağlamağa. Deyir, soruşdum ki, ağam, niyə ağlayırsan? Bəs hardan bilirsən bu qəbir kimindir? Buyurdu ətiyyi ufi, məyər Hüseynimin ətrin qoxusunu hiss eləmirsən? İmam Hüseynin imamların özünə məxsus bir mənəvi ətri olardı. Deyir, Cabir ibn Abdullah Ənsari o qədər ağladı, ağladı, qəş elədi. Dedi ki, ağam seyyidim, elə bilmə ha, sənin savaşı eşitdim, gələ bilmədim, gözüm görmürdü, gələ bilmədim, amma qəlbim səninlə idi. Mən Cəddün Rəsulullahdan eşitmişəm, əgər bir nəfər bir qövmün işinə razı olsa, onlarla həm fikirdir. Mənim qəlbim səninlə bir yerdə idi, amma bağışda məni gələ bilmədim. 40 gündür, 40-cı günü gəlib sənin görüşüvə gələ bilmişəm. Deyir, ağladı, ağladı və orada Cabir ibn Abdullah Ənsari 3 dəfə Ya Hüseyn, Ya Hüseyn, Ya Hüseyn səsləndi, cavab gəlməyəndə buyurdu ki, Həbibin la yucibu Həbibi Hüseyn. Hüseyn dost dostuna cavab verməz. Axı mənə niyə cavab vermirsən? Axı mən səni çağırıram. Ətiyyi ufi deyir, biraz keçəndən sonra özünə gəldi Cabir ibn Abdullah Ənsari ağlaya ağlaya dedi ki, Cabir, axı sənə necə cavab versin? Fərraqa rəsə beynəl bədən, başla bədəni ayırıblar. İmamın başı bədənində dur. Axı sənə necə cavab versin? Ətiyyi ufi deyir ki, bir onda gördüyü Şam istiqamətindən, Suriya, indiki Suriya, Şam istiqamətindən bir qafilə, toz, torpaq qopdu. Yaxınlaşanda gördük toza, torpağa bələnmiş, məzlumanə bir halda bir dəstədir, qara geyimdə, qara paltarda. Deyir, İmam-ı Zeynül Abidin ağa yaxınlaşdı, səlam verdi, məlum oldu dövrün zamanın imamı. Bəşir ibn Nöman, Nöman ibn Bəşir adlı bir nəfəri qafiliyə rəis təyin etmişdilər. Deyir, Şamdan ki çıxdı əsirlər, gəldi o yerə çatdı ki, iki yol ayrıcı idi. Yolun biri Mədiniyə gedirdi, biri də Kərbəlaya. Nöman ibn Bəşir deyir, gəldim mən zəmanə imamı, İmam-ı Zeynül Abidin ağaya salam verdim. Dedim, ağam, seyyidim, biz iki yol ayrıcındayıq. Yolun biri Kərbəlaya gedir, biri Mədiniyə. Biz birbaşa Mədiniyə gedək, yoxsa Kərbəlaya? O bimar ağa ki, Kərbəladan sonra 20 il sərasər hər gün ağlayıb, o məzlum ağa buyurdu ki, bibim Zeynəbdən xəbər al. Deyir, mən gəldim xanım Zeynəbin cəcavəsinə, dedim, ya əmməti, bibi Zeynəb, biz iki yol ayrıcındayıq, yolun biri Mədiniyə gedir, biri də Kərbəlaya. Deyir, xanım Kərbəlanın adını eşidəndə ucadan başladı ağlamaq. Dedim, mən doyunca qardaşıma, qardaşım balalarına ağlamamışam. Doyunca ağlamağımı mən Kərbəlaya saxlamışam. Nə olmaq, olar ki, mən Kərbəlanı ziyarət eləməmiş. Qardaşımı, qardaşım balalarını ziyarət eləməmiş. Mən Mədiniyə gedəm, gəlirlər qəbrin üstə gələndə xanım Zeynəb çox tanınmaz bir hala qalmışdı. O necə xəzan təki payız fəslində yarpaqlar bir-bir tökülər. Ətiyyi ufi deyir, gördüm qəbrə yaxınlaşanda böyülü, kiçili, cavanlı, qocalı hamı özün cəzavədən yerə atır, sürünə-sürünə imamın qəbrinə doğru. Deyir, xanım Zeynəb səlamullahi əleyha o müsibətlər anası, qəhrəmanlar anası yaxınlaşanda imama ilk sözü bu oldu. Qardaşım Hüseyn, məni bağışla. Qardaş Hüseyn, sənin yanında mən xəcalətliyəm. Sənin əmanətin o balaca rüqəyyəni sənə gətirib təhvil verə bilmədim. Qardaş Hüseyn, səndən xəcalətəm, son sözüm ola. Deyir, Mədiniyə daxil olanda Əbdullah xanım Zeynəbin həyat yoldaşı Mədinədə qalmışdı.
Deyir, Mədinədə imamın görüşünə gəldi, imam Zeynül Abidinin yanında ki, xanım Zeynəb dayanmışdı. Əbdullah bir-bir baxdı, xanım Zeynəbi tanımayanda gəldi imamın qarşısında dayandı, buyurdu ki, imamım Zeynül Abidin, Zeynəbimi də şəhid elədilər, xanım da dayanıb. Xanım Zeynəb səlamullah aleyhə, ya burdan oğlu Əbdullah tanımadın, mənəm Zeynəbəm, bir gündə neçə qardaşı, iki balası, qardaşı balaları şəhid olan Zeynəbəm. 40 gündür ki Zəhra balası qanə batıbdır. Hamı birdə olanlar, hamı burada eyleşenler kulak asanlar. Bilirəm mamı istiyerdi bu dəqiqələrde, bu anlarda İmam Hüseyin ağanın qəbrinin kənarında olsun. Ağlar gözünden o gəmli halından niyet eler. Ya Allah, gələn ərbəyini bizi İmam Hüseyin ağanın hərəmindən ayırma. Gələn ərbəyini nəsib elə. Qırx gündür ki Zəhra balası qanə batıbdır. Nazilə Hüseyin qanlı biyabanda yatıbdır.